Bakı Slavyan Universitetində Humaquşu Təhsilə Yardım Fondunun təqdimatı keçirilib. Tədbirdə çıxış edən fondun təsisçisi və prezidenti mərhum Humay Quliyevanın anası Şəhla Vəzirova qeyd edib ki, fond beynəlxalq qurumlarda çalışan və gənc yaşda həyatını itirən Humay Quliyevanın ailə üzvlərinin təşəbbüsü ilə onun xatirəsini yaşatmaq və xeyirxalq əməllərini davam etdirmək məqsədi ilə yaradılıb. Fondun fəaliyyətinin həyata keçirilməsində Humayın qohumları, yaxın dostları və rəfiqələri könüllülük prinsipi əsasında təminatsız şəkildə iştirak edirlər. Fond işini genişləndirmək və imkansız gənclərin təhsilinə maliyyə dəstəyini daha böyük miqyasda təmin etmək üçün gələcəkdə müxtəlif qurumlardan və vətəndaşlardan xeyriyyə məqsədi ilə könüllü iyanələrin, habelə birdəfəlik yardımların qəbul olunmasını da məqsədə uyğun sayır. Xatırladaq ki, adına fond yaradılan Humay 1985-ci ilin noyabrın 17-sində Bakıda ziyalı ailəsində anadan olub. 2001-2005-ci illərdə Türkiyənin Bilkent Universitetində iqtisadiyyat üzrə bakalavr təhsil alıb. Universiteti bitirdikdən sonra 2 ilə yaxın Böyük Britaniyanın Bakı ofisində İctimaiyyətlə Əlaqələr Departamentində çalışıb. 2007-2009-cu illərdə ABŞ-nin Kolumbiya Universitetində Sosial və İqtisadi İnkişaf Fakültəsində magistratura təhsil alıb. O, 2021-ci il martın 13-də Kolumbiyada faciəli şəkildə həlak olub. Allah rəhmət eləsin.